Benvenuti a tutti, grazie di essere qui con noi. Hepinize selamlıyorum. Çok sağ olun ki bugün bizlerlesiniz. È un grande onore, una grande gioia poter accogliervi e dare avvio ufficialmente alla settimana della cucina italiana a Baku. Sizin hamınızı burada görməkdən şadıq və İtalyan mətbəxi həftəsinin açılışını Bakıda etməyimizdən məmnunum. Che anche quest'anno è organizzata dall'Ambasciata d'Italia assieme anche all'agenzia ICE, Istituto Commercio Estero, ed è un grande piacere che vi abbia benvenuto anche alla direttrice Cecilia Oliva, che è arrivata in Azerbaijan da pochi giorni. Bildiyiniz kimi bu tədbir İtalyanın Bakıdakı səfirliyi, həmçinin İtalya Ticarət Agentliyi tərəfindən təşkil olunur və bugün xanım Ticarət Agentliyinin direktoru xanım Olivia Cecilia da bizimlədir. L'edizione di quest'anno della Settimana della Cucina è speciale per vari motivi. Innanzitutto perché si tratta della 10ª edizione di questa rassegna promossa dal Ministero degli Affari Esteri, dalla Farnesina, che è diventato ormai un appuntamento costante nella programmazione promozionale non solo dell'Ambasciata Baku, ma di tutte le nostre sedi diplomatico-consolari nel mondo. Və bu il keçirilən İtalyan mətbəxi həftəsi xüsusilə 10-cu İtalyan mətbəxi həftəsidir, buraxılışıdır və bu mətbəx həftəsi məhz İtaliyanın Xarici İşlər Nazirliyi tərəfindən təşviq olunur və təkcə Bakıda deyil, Azərbaycanda deyil, İtaliyanın dünyanın müxtəlif ölkələrində olan diplomatik korpusları tərəfindən təşviq olunur. Il tema dell'edizione di quest'anno è un tema anche molto attuale, perché infatti verte sui principi di salute, cultura e innovazione. Və bu ilki mətbəx həftəsinin mövzusu çox önəmlidir. Burada 3 nüans toplanır: sağlamlıq, mədəniyyət və innovasiya. Ed è un'edizione anche molto speciale perché si inserisce nella fase finale di quella campagna in ambito UNESCO che l'Italia ha promosso, sta promuovendo per vedere riconosciuta la cucina italiana come patrimonio immateriale appunto dell'UNESCO. Və bu mətbəx həftəsi məhz elə bir tədbirin sonu və yekumudur ki, İtaliyanın mətbəxi UNESCO-nun qeyri-mədəni irs siyahısına daxil olmaq üçün namizəd kimi təqdim olunmuşdur. Una campagna promossa e avviata nel 2023 dal nostro Ministero dell'Agricoltura, dal Ministro Lollobrigida, insieme al Ministero della Cultura e appunto al Ministero degli Esteri, al Ministro Tajani. Və bu namizədlik təşəbbüsü 2023-cü ildə İtaliyanın Kənd Təsərrüfatı Nazirliyi, Mədəniyyət Nazirliyi ilə birlikdə İtaliyanın Xarici İşlər Nazirliyi tərəfindən təşviq olunmuşdur. Per un'edizione così speciale non potevamo quindi che avere un ospite, degli ospiti speciali, e quindi sono molto lieto e lo ringrazio per aver accolto il nostro invito di avere qui con noi oggi e per tutta la settimana lo chef Bobo Cerea del famoso ristorante Da Vittorio di Bergamo, vicino Bergamo, 3 stelle Michelin. Və məhz İtalyan mətbəx həftəsinin bu buraxılışında biz xüsusi buraxılış olduğuna görə xüsusi qonağımız olmalıydı və buna görə də mən şefimizə dərin təşəkkürümü bildirmək istəyirəm ki, bugün bizimlə şef Bobo Cerea buradadır. 3 Michelin ulduzu Da Vittorio restoranının sahibidir ki, bu da Bergamo şəhəri yaxınlığında yerləşir. Da Vittorio non è solamente ormai un'istituzione nel panorama della ristorazione italiana e mondiale, ma è molto di più perché sin da quando ha avviato l'attività, ormai quasi 60 anni fa, si è sempre caratterizzato per la costante capacità di coniugare il rispetto, l'amore per la tradizione culinaria, la cultura, il legame con il territorio, alla ricerca, all'innovazione, alla proiezione verso il futuro. E quindi ci sembrava giocoforza il migliore e perfetto testimonial per questa edizione della Settimana della Cucina.
Və bu Da Vittorio restoranı məhz 60 ildən artıqdır ki, fəaliyyət göstərir və bizim bugün burada məhz bu qurumu seçməyimiz və onun təmsil olunmağı ondan ibarətdir ki, sırf dünyada və İtaliyada həm restoran xidmətləri sahəsində belə deyək, ən yüksək səviyyələrdə olmaqla yanaşı, həmçinin hörməti, sevgini və mədəniyyəti birləşdirib və innovativ formada bunu gələcəyə doğru aparmağı bacaran bir qurumdur. Vi invitiamo quindi a immergervi nell'esperienza che Chef Cerea e il suo team, che è qui con lui, vi offriranno in questa settimana, a partire dalla masterclass dallo show cooking che seguirà qui accanto subito dopo l'avvio, la fine della conferenza stampa. E ricordo anche che Chef Cerea sarà ospite domani ad Arts TV e terrà anche una lezione durante il famoso programma Güne Devam che appunto verrà ospitato nei locali della televisione pubblica azerbaigiana. Və məhz buna görə də mən Şef Cerea tərəfindən hazırlanacaq yeməklərlə, tamamlarla tanış olmaq üçün sizi bu konferansdan sonra masterclass-a dəvət edirəm və həftə ərzində demək olar ki, sabah 14:30-da ASTV-də Günə Davam verilişində də Şef Cerea qonaq olacaq və orada da öz təcrübələrindən bölüşəcək. La settimana della cucina sarà impreziosita anche da due appuntamenti di gala che si terranno il 16 e il 17 ottobre, durante i quali appunto Chef Cerea ci accompagnerà nella scoperta della grande tradizione dell'innovazione della sua cucina e sarà accompagnato anche da alcuni vini di eccellenza italiani e siamo molto lieti in particolare di avere qui anche Manuel Biava e la sua famiglia, che ringraziamo, proprietario e discendente della appunto, azienda agricola Biava, un'azienda storica e conosciuta per i propri vini, anche loro che vengono dalla provincia di Bergamo. Və həmçinin bizim İtalyan mətbəxi həftəsi 16 və 17 oktyabr tarixlərində keçiriləcək iki qala şam yeməyi ilə davam edəcək ki, burada Da Vittorio restoranının şefi öz təamlarını nümayiş etdirəcək və həmçinin bizimlə bugün cənab Manuel Biava iştirak edir ki, bu Biava kənd təsərrüfatı məhsulları, vinolar, şərabların istehsalçısıdır və mən ona dərin təşəkkür bildirirəm, bu bugün bizimlə, ailəsiyle bizimlə birlikdədir və həmin şərabların da degustasiyası və təqdimatı olacaq bizim qala dinlərdə. Ringrazio davvero tutti i nostri ospiti e il loro staff per essere qui con noi oggi, sono sicuro che sarà una settimana straordinaria. Prima di passare la parola alla direttrice, naturalmente allo chef, ci tengo anche a ringraziare in particolare i partner e gli sponsor che hanno reso possibile l'evento di oggi, come anche tutti gli eventi della settimana, a partire dall'Hotel Four Seasons che ci ospita qui oggi, Azal Airlines, la compagnia di bandiera azerbaigiana, l'azienda agricola Biava naturalmente e anche Astoria Wines che hanno fornito appunto i vini che verranno serviti nelle prossime giornate. Mən burada bura iştirakınıza görə bir daha sizə təşəkkürümü bildirirəm, bütün qonaqlara təşəkkürümü bildirirəm. Həmçinin şefə və onun komandasına uğurlar diləyirəm. Bundan başqa mən bizim tədbirlərin həyata keçirilməsində bizim partnerlara özlərinin təşəkkürümü bildirmək istəyirəm ki, bu birinci növbədə Four Seasons Ateli, daha sonra Azərbaycan Hava Yolları, Astoria Wines və bizimlə birlikdə olan Biava kənd təsərrüfatı məhsulları şirkətidir. Un ringraziamento particolare naturalmente a tutto lo staff dell'ambasciata dell'ICE che ha lavorato senza sosta in questi giorni, settimane e mesi per rendere questo evento possibile e anche alla mia consorte, insomma, mente ideatrice e spalla sempre presente nella realizzazione di questa iniziativa come di tante altre. Əlbəttə ki, mən İtaliya səfirliyinin bütün əməkdaşlarına, İÇE'nin ticarət agentliyinin bütün əməkdaşlarına bu günlər ərzində tədbirlərin həyata keçirilməsi üçün çalışdıqlarına görə minnətdarlıq bildirirəm. Həmçinin xüsusi təşəkkürü xanımım, Biava xanıma bildirmək istəyirəm ki, hər zaman yanımdadır və hər zaman öz fikirləri ilə, ideyalarıyla belə deyim, məni ilhamlandırır və hər zaman mənə dəstəkdir. Minnətdaram, çox sağ olun. Un grazie ancora a tutti voi per essere qui.
spero che apprezzerete soprattutto lo show cooking, oltre che la conferenza stampa, e con grande piacere adesso passo la parola alla direttrice Cecilia Oliva. Grazie ancora. Bütün media nümayəndələrinə özlərinə təşəkkürümü bildirirəm. Konferansdan daha yaxşı olar kimi elə gəlir. Cooking Show-da təamlarla tanış olacaqsınız və o daha da maraqlı gələcək sizə. Bir daha minnətdarlığımı bildirirəm və sözü Cecilia xanıma vermək istəyirəm. Buongiorno a tutti, grazie a tutti per essere qui. Mi unisco quindi ai ringraziamenti dell'ambasciatore e ringrazio tutti voi rappresentanti di media e tutti gli amici azerbaigiani e quindi sono felice di essere qui per inaugurare la 10ª edizione della Settimana della Cucina Italiana del Mondo. Mən də sizin hər birinizi salamlayıram, cənab səfirin dostları, hamını salamlayıram və bugün İtalyan Mətbəxi Həftəsinin 10-cu buraxılışını, açılışında iştirak etdiyimdən məmnunum. L'agenzia ICE, Italian Trade Agency, è l'ente governativo che promuove le aziende e i prodotti italiani nel mondo e anche un po' lo stile di vita italiano, cosa che cercheremo di fare anche attraverso le attività della Settimana della Cucina. Il nostro ufficio a Baku lavora da molti anni proprio per rafforzare le relazioni fra Italia e Azerbaigian dal punto di vista commerciale e speriamo di riuscire a valorizzare il Made in Italy anche in questo paese e nel settore agroalimentare nello specifico. Sappiamo che i prodotti italiani sono particolarmente amati in questo paese e quindi il nostro compito sarà più facile. İtalyan Ticarət Palatası olaraq biz İtalyan həyat tərzini və İtalyan məhsullarını bütün dünyada təşviq edirik və Bakıdakı ofisimizdə məhz sırf iqtisadi və ticari əlaqələri inkişaf etdirmək və iki ölkə arasındakı əlaqələri daha da möhkəmlətmək üçün çalışır. Əlbəttə ki, burada biz həm kənd təsərrüfatı məhsulları, həm digər məhsulların təşviqi ilə məşğuluq və hal-hazırda İtalyan həyat tərzini Azərbaycanda daha da təşviq etmək üçün əlimizdən gələni edirik. Come ha anticipato l'ambasciatore, la cucina italiana non è solo gusto e tradizione, ma è anche innovazione, qualità, sicurezza alimentare e, nello specifico, salute. È un settore strategico che per noi rappresenta l'eccellenza del nostro sistema produttivo e riteniamo che sia anche un punto di incontro con la cultura azerbaigiana. Və cənab səfirin də qeyd etdiyi kimi, İtalyan mətbəxi yalnız təamlardan və adət-ənənələrdən ibarət deyil, həmçinin innovasiyalar, keyfiyyət və qida təhlükəsizliyi və sağlamlığı da ehtiva edir özündə və bu İtalyan sisteminin və ümumiyyətlə İtalyan mətbəxinin Azərbaycanla birləşməsi üçün belə deyək, təşviq edən bir tədbirdir. E quest'anno, come è stato anticipato, il tema è la cucina italiana fra salute, cultura e innovazione e questo appunto sottolinea l'impegno dell'Italia per un'alimentazione equilibrata e sostenibile e che è in linea con gli obiettivi globali di salute e di benessere. Və qeyd olunduğu kimi bu il İtalyan Mətbəxi Həftəsinin mövzusu sağlamlıq, mədəniyyət və innovasiyalardır ki, bu da məhz balanslaşdırılmış həyat tərzi və təhlükəsiz qida şəraitinin yaradılması və ətraf mühitin qorunması ilə bağlı bir adım atılır. Il trend delle esportazioni di prodotti alimentari italiani verso l'Azerbaigian nel 2024 è stato in crescita di oltre il 10% e addirittura del 14% nei primi 6 mesi di quest'anno, per un valore di oltre 10 milioni di euro. E questo conferma l'interesse del pubblico e dei consumatori azerbaigiani verso la nostra cucina. Və İtalyan məhsullarının Azərbaycana ixrac olunması qeyd etmək istərdim ki, son 2024-cü ildə 10% artmışdır. Bu son 6 ayda təxminən 14% qeyd olunur və bu da 10 milyon avro təxminən artım deməkdir ki, bu bir daha göstərir ki, Azərbaycan istehlakçılarının İtalyan məhsullarına marağı getdikcə artır.
E quindi l'intento di queste iniziative è proprio avvicinare sempre di più il pubblico azero alla vera cucina italiana, che è fatta di qualità, di autenticità, rispetto per le tradizioni regionali. In Italia abbiamo 20 regioni, 20 cucine diverse, però allo stesso tempo aperta all'innovazione, come mostrerà brillantemente lo chef Cerea. Əlbəttə ki, bizim bu təşəbbüslə Azərbaycan xalqını və Azərbaycanlıları istəyirik ki, İtalyan mətbəxinə daha da yaxınlaşdıraq. İtalyan mətbəxi məhz keyfiyyətdən, autentiklikdən ibarətdir və burada regional adət-ənənələr qorunur. Bildiyiniz kimi İtaliyanın 20 regionu var və 20 regionun özünə məxsus mətbəxi mövcuddur və şef Cerea da öz innovativ metodları ilə bu mətbəxi sizə təqdim edəcək. E quindi speriamo che questa settimana contribuisca a rafforzare questo dialogo culturale. İtalyan mətbəxinə olan maraq daha da artır və mən bir daha öz kollegalarıma minnətdarlığımı bildirmək istəyirəm ki, bizim ofis ancaq qadınlardan ibarətdir və bu son günlərdə məni çox yaxşı qarşılayıblar və qonaqpərvərliklərinə görə minnətdarlığımı bildirirəm. Quindi vi invitiamo a scoprire tutto ciò che la cultura enogastronomica italiana è in grado di offrire a tutti quanti. Grazie un po'. Və bir daha sizə İtalyan mətbəxinin incəlikləri ilə tanış olmağa sizi dəvət edirəm. Grande piacere, un grande onore essere qua in questa bellissima e sorprendente città che non conoscevo. Mən sizə dərin təşəkkürümü bildirirəm. Bu tanımadığım çox gözəl və sürprizlərlə dolu bir şəhərdə olduğumdan çox məmnunam. Ringrazio tanto l'ambasciatore per questo invito e per questa bellissima presentazione che mi ha fatto. Spero di essere all'altezza di questa presentazione in questi giorni qui con voi. Mən cənab səfirə dərin təşəkkürümü bildirmək istəyirəm dəvətinə görə, minnətdaram ona və çox ümid edirəm ki, məni belə gözəl təqdim elədi və bu təqdimata layiqli bir iş nümayiş etdirəcəm. Come ha iniziato a dire lui prima, il nostro ristorante ha una storia importante, nel senso che è tanti anni che è sull'attività di ristorazione. Il prossimo aprile faremo 60 anni di attività. Və cənab səfir də qeyd etdiyi kimi bizim restoranın və bizim fəaliyyətimizin çox qədim tarixi var. Çünki növbəti ilin aprel ayında biz 60 illiyimizi qeyd edəcəyik. È un'attività iniziata da papà e mamma e tutte e due da giovani arrivavano da ambienti legati al mondo dell'alimentare. Bu belə deyək iş bizim restoran xidməti məhz və o Venetsiyaya gedir qohumlarının yanına və mənim orada əmim var idi ki, ondan sırf balığı necə hazırlanmağı öyrənir. Tornato da questa esperienza dopo la fine della guerra, va a lavorare in una macelleria, per cui dal conoscere il pesce, da ragazzo sempre, che aveva 10-15 anni, va a lavorare in una macelleria e incomincia a conoscere anche la carne. Və mənim atam belə də 2-cü Dünya müharibəsinin sonlarında qaydanda həmin səyahətdən sonra bir ət dükanında işləməyə başlayır və artıq balığı bildiyinə görə və artıq ətin spesifik xüsusiyyətlərini öyrənməyə başlayır. Mamma invece, mamma Bruna, ha sempre avuto di famiglia un negozio di frutta e verdura. Anam isə belə də valideynlərin tərəfindən işlədilən bir tərəvəzçi dükanına sahib olub hər zaman. Vi racconto questo per farvi capire come i miei genitori arrivano da un'esperienza prima di aprire il ristorante di prodotti, perché per noi in Italia il prodotto è la base di tutto quello che poi viene per poter cucinare bene. Mən niyə bunu sizə danışıram? Çünki mən göstərmək istəyirəm ki, mənim valideynlərim nə qədər məhsulları, tərəvəzləri tanıyıblar və çünki bizim üçün mətbəxdə tərəvəz seçimi və məhsul seçimi çox önəm daşıyır və bu demək olar ki, yeməklərin əsas bazasını təşkil edir. L'importanza del prodotto ce l'hanno trasmessa loro due, papà purtroppo è mancato nel 2005 ma mamma lavora ancora con noi tutt'oggi e per noi la qualità è al centro dell'attenzione quotidiana. Və mənim valideynlərim bu məsələləri mənə çatdırıblar və çox təəssüf ki, 2005-ci ildə atamı itirmişəm, amma anam hələ də mənlə fəaliyyət göstərir, çalışır və onlar bütün bu xüsusiyyətləri mənə ötürməyə çalışırlar. Si torna al discorso di quello che è l'importanza di oggi, di questa settimana della cucina italiana, dove la salute è legata alla qualità del prodotto.
Bugünkü mətbəx həftəsinin də mövzusuna toxunaraq qeyd etmək istəyirəm ki, sağlamlıq məhz seçilən məhsulların keyfiyyətindən çox asılıdır. La tradizione è quello che ha fatto mio papà e mia mamma, è difficile da superare. Və 60-70-ci illərdə mənim valideynlərim çox çətinliklə də olsa balığı məhz Berqamo həmin şəhərə, əraziyə gətirmələri çox böyük bir innovativ addım hesab olunurdu. E questi tre punti che abbiamo parlato adesso, per cui la tradizione, l'innovazione e la ricerca del prodotto del benessere, per cui il prodotto di qualità, ci ha accompagnati da sempre, ci accompagna da sempre, per cui dall'apertura del ristorante ad oggi noi cerchiamo sempre di tenere queste tre cose molto importanti nella nostra cucina. Və biz ənənəyə, innovasiyaya və sağlamlığa önəm verərək hər zaman bu üç məsələni öndə tuturuq və ilk restoranımızın ilk açılan dövründən indiyə qədər bu məsələləri ən öndə tutmağa çalışırıq. Oggi vi faremo provare uno dei nostri piatti master che veramente rappresenta un po' tutto questo, perché abbiamo portato proprio l'Italia nel piatto, dove abbiamo appunto tutta l'Italia dal nord al sud che si unisce in questo piatto, che sono i paccheri alla vittoria. Və biz bugün sizə şouda göstərəcəyimiz bir yemək var ki, bu İtaliyanın şimalından cənubuna qədər istifadə olunan bir yemək növüdür. Paccheri alla Vittoria adlanır və bununla tanış olacaqsınız və orada biz sizə balaca İtalyanı belə deyə təqdim etməyə çalışacağıq. Si parte dal parmigiano reggiano, nord Italia, pianura padana, pesto, scusami, basilico Liguria, pasta zona di Gragnano e poi naturalmente i pomodori del sud Italia perché è un blend, un mix di tre pomodori. Demək olar ki, biz şimaldan cənuba qədər bütün ingredientlərdən, məhsullardan istifadə edəcəyik. Parmigiano Reggiano şimaldan gələn pendir növü, bazilika istifadə edəcəyik. Daha sonra mərkəz listələrdən ibarət olan pastadan və cənub bölgəsinin pomidor məhsulundan istifadə edəcəyik ki, bunlar hamısını birlikdə İtaliyanın bütün regionlarına toxunmuş olacaq. E nei prossimi giorni proverete un po' dei piatti nostri qui al Four Seasons, nelle prossime serate. Abbiamo portato un po' di nostri menù, un po' di nostri piatti, un po' di nostro, insomma, quello che ci appartiene per farvelo provare, abbinate ai vini di Manuel, il nostro amico, tra l'altro anche vicino di casa. Və növbəti axşamlarda isə biz fərqli öz restoranımızın menüsünə ayrılan fərqli təamları sizə daddıracağıq ki, burada da bizim dostumuz Manuel həm də bizimlə belə deyək qonşudur. Onun da şərablarını təqdim edəcək, şərablarla birlikdə siz o təamları təqdim edəcək. Niente, io direi che se no stiamo qua delle ore a parlare. Daha çox danışmaq istəmirəm, işə keçmək istəyirəm. Grazie a tutti. Ci vediamo in cucina. Mətbəxdə görüşərik. Nella stanza a fianco per assistere alla prova di show cooking. Və artıq mətbəxə keçərək orada show cookingə belə deyək tamaşa edə bilərsiniz, görə bilərsiniz. Grazie ancora per essere Çox sağ venuti. olun, gəldiyinizə görə E minnətdaram. buon appetito. Və nuş olsun. Grazie. I dettagli azerbaigiani sono eccellenti, qualche segnato ultimo anche la visita della signora Presidente della Repubblica, Sergio Mattarella, che è stato qui a Baku il 3 settembre dell'anno scorso, l'occasione in cui ha incontrato Sua Eccellenza il Presidente Aliyev, insieme hanno inaugurato il nuovo campus dell'Università Italo-Azerbaigiana. E inoltre le nostre operazioni si fondano, come ricordato prima, la cornice, la cooperativa, su un solido e crescente partenariato. Qui abbiamo fatto questa salsa al pomodoro, ok? Vedete? È un colore non rosso pomodoro. Bu yəni pomidorun qırmızı Bize rəngi, orange. etdiyi qədər narıncı rəngdədir. Perché è un blend di tre pomodori lavorato con olio di oliva ed extravergine di oliva profumato all'asino. Bu burada 3 dənə pomidor istifadə eləmişik və zeytun
yağı, ekstra oliva zeytin yağını istifadə etmişik, küçük zeytin yağı, bir də sonda dadlandırmaq üçün sarımsaqdan istifadə etmişik. Ok, l'olio extravergine lo facciamo colorare, quindi l'aglio buttare biondo. Və biz sarımsağı götürüb, buraya region olaraq buraya sarımsağını zeytin yağında qızardırıb və rəngini dəyişənə qədər həmin prosesi həyata keçiririk. Okay. Una volta che l'aglio Dövrlərdə istehsal olunan və fərqli dövrlərə adlı edən pomidorları seçirik. uno solo rimane sempre uguale, un pomodoro solo, che è un pomodoro invasato biologico pugliese. Amma bu üç pomidordan biri Puglia regionuna aid olan pomidordur ki, onu həmin seçimdə dəyişmirik. Hər zaman həmin pomidoru istifadə edirik bu reseptdə. Ed è della varietà pomodori pelati. Və bu soyulmuş pomidordur və bankada bağlama pomidor. Nel cuore di due il pixel, diversi tipi di pomodori in base proprio al periodo della stagione. Və belə deyək, mövsümdən asılı olaraq fərqli növ pomidorları, piksel və yaxud daha qırmızı növ pomidorları istifadə edirik. Bu dəyişəmir. Acqua bollente e salata, mi raccomando. Tuzlu və qaynar yağ. Che è della zona di Salerno, Castel San Giorgio Salerno. Burada biz Salerno və Marke regionlarına aid olan iki növ pastadan istifadə edirik ki, fərqli pasta növlərini burada sizə göstərə bilək. E un po' di peperoncino per il succo. Qaynayandan sonra bu dolaq tavada bunu boşaldıb, orada əlavə edəcəyik bir qədər yağ, tərəyağı, parmesan pendiri əlavə edəcəyik, biraz ola bilsin işi yoxluq qatdıq və bunu orada işləyəcəyik. Balaca pomidorlardan istifadə edəcəyik, fresh pomidorlardan ki, o ağza, yəni daha təravətli bir tam versin. Ok. Xidmətlərimizlə bağlı, yeni olduğumuzla bağlı bölüb suallarınızı verə bilərsiniz, yəni bu vaxt ərzində olacaqlar. Noi abbiamo scelto una cosa che vi bellissima perché quando vedi con gli occhi, tocchi, provi la materia è veramente un'altra cosa. Tra l'altro c'era il mercato della ortofrutta e in parte c'era il mercato quello del pesce. Avevamo questa fortuna di essere vicini anche se si dormiva poco, però era bello la fiscale. Yeni cavab alanda az yatırdı, amma tezdən durub həmin bazara gedirdik ki, çünki həmin bazarda biz öz əlimizlə toxuna bilirdik, dadına baxa bilirdik və məhsullarla sırf yatından tanış olub özümüz seçim edirdik. Və orada həmin bazarlarda həm meyvə tərəvəz yeri olurdu, həm hansı regiondan alınlarsa, məsələn, pestonu hardan alınlar və yaxud enginarı hardan gətirirlər. Birbaşa onlarla belə deyək, əlaqə qura bilirdik və bilirdik ki, hansı regiondan gəlir. E oggi abbiamo la fortuna di avere tantissimi contatti di questi fornitori e la fortuna di avere un nome abbastanza importante in Italia perché anche fornitori nuovi, con prodotti importanti di qualità, ti vengono a cercare, ti vengono a promuovere il loro prodotto. Və bütün bu kontaktlarımızın olması nəticəsində və bu əlaqələrimiz sayəsində bizi hal-hazırda təzə yeni kontaktlarda özləri gəlir bizi tapırlar. Çünki artıq biz belə deyək, o şəbəkəni yaratmışıq və hamından əlaqə qururuq və yeni təchizatçılar da özləri gəlir bizi tapırlar. Və özləri bizə məhsullarını təqdim edirlər. Ok, adesso siamo pronti quasi per la pasta, buttiamo il nostro pomodorino che rimane croccante quasi tutto. Əlavə elədik, demək olar ki, bişmir o pomidorlar çiğ qalır. Qui abbiamo la salsa che rimane dolce. Çünki pişirəkləri pomidordan istifadə olunur və zeytin yağı var burada. Amma daha sonra əlavə elədiyimiz fresh pomidorlar, amma bir qədər Provo e vediamo domani. İtalyadan gəlmişlər, İtalyan tərəfdə. Amma özündə belə bir tadına baxmamışam hələ. Amma bir gün ərzində və sabahki istifadə edəcəyim məhsullardan baxacağım.
Adesso andiamo a mantecarla, la facciamo qua, ok? Burada sonraki prosese geçilecek. Voglio l'ambasciatore, dove sei? L'ambasciatore prego, dà una mano allo chef. È un grandino un attimo, signor, mi dà l'ambasciatore prima che si sposta. Un grembiule. Magari vai di qua. Canap sen de kömeğleyecek şefe. Faccio così. Diğer ingredientleri alalım. Secondo che dai senza paura e ti parmigiano. Ah, così? Ok? Cerchi di muoverti un po', buttandolo. Her yerine tutmaya lazım. Però senza paura di che ci va quasi tutto quello, Vai, così, perfetto, sei perfetto. Sei perfetto. Top. Da domani ti voglio cucinare. Esatto. Così? Metto un cucchiaino di olio peperoncino. Sì, perché non so com'è, non vorrei fosse troppo forte. Così va bene? Anche metà di quello, poco massimo. Facciamo sempre tempo a mettere, sì. Perfetto. Allora, adesso abbiamo mantecato la pasta. Şimdi tam formada karıştırdıktan sonra Come vedete questa è una pasta al pomodoro. bu gördüğünüz gibi pomidorlu pasta. Pasta pomodoro è il piatto più riconosciuto, più semplice che abbiamo in Italia. Bildiğiniz gibi pomidorlu pasta İtalya'da en çok istifade olunan È il piatto che ci accompagna da quando siamo bambini. Noi nasciamo con questa pasta qua. Biz bu belediye pasta övüyle bölüyoruz. Fermati. Mi mette l'assassino. Questo è un piatto che si mangia col cucchiaio. Di solito la pasta si mangia con la forchetta. Biz kaşıkla yiyerek adeten makaron dövlerini, pasta dövlerini gökrenle yiyorlar ama bu kaşıkla yiyorlar. Ho fatto le due versioni, questa c'è anche la cena. Sì, no, adesso le ragazze. Si vai di là, ma adesso è meglio, Vai. Ok, vi dicevo si mangia col cucchiaio perché dovete raccogliere anche la salsa. Belediğim gibi kaşıkla yiyilir çünkü o Ok. Ambasciatore adesso può mangiare, sì, adesso portiamo anche lo chef del... Grazie chef. Grazie a voi. Hai dato? No, questo è un cannoncino di pasta sfoglia prima pasticcera e anche questo fa parte della nostra storia. bu da bizim tariximizin bir hissəsidir. Burada deməli lay xəmirdən istifadə olunur və zavarlı krem deyirlər. O krem içərisində daxil olan. Vabbè, proprio come dici com'è. E sei tu che traduci in italiano, guarda, sei tu che devi. Allora, questi nascono perché la mamma negli anni 80-90, mentre il papà nel pomeriggio tra le 4 e le 6
Bu mənim anamın belə deyək reseptidir. Atam işdən sonra gedib bir qədər yatanda istirahət edəndə anam da həmişə mətbəxə girib bu balaca şirniyyatları hazırlayardı bizim üçün. Belə bu bizim yəni xatırladığımız bir şirniyyatlar. Brava. Thank you very much. Thank you. C'è un pensierino dello chef. Puoi dire di no. Allora abbiamo voluto dedicargli appunto penso 50 anni di attività, questo lievitato è fatto. Biz anamın fəaliyyətin 50 illiyini həsr eləmişik və burada içərisində şokolad istifadə olunur. Biz də apelsinin qabığından istifadə edirik. Brava Madonna, no. Və çox uzun müddətli də qış dövründə mayalandırılmış bir xəmir.